Azərbaycanda səfərdə olan Yaponiya Olimpiya Agentliyinin rəhbəri Başnazirin Səhiyyə və İdman Məsələləri üzrə xüsusi müşaviri Takeo Hirata dövlət bayrağı meydanında olub. Dövlət Bayrağı Meydanı Kompleks İdarəsinin rəisi Rəşad Məmmədov Yaponiya Olimpiya Agentliyinin rəhbəri Takeo Hirataya Dövlət Bayrağı Meydanı haqqında ətraflı məlumat verdi. Bildirdi ki, Dövlət Bayrağı Meydanı üçün seçilən yer Dövlət Bayrağının paytaxtın müxtəlif nöqtələrindən görünməsinə imkan yaradır. Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-da Azərbaycan Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Meydanda quraşdırılan Azərbaycanın gerbi, dövlət himninin mətni, ölkəmizin xəritəsi qızıl suyuna salmış bürüncdən hazırlanıb. Yaponiya Olimpiya Agentliyinin rəhbəri Dövlət Bayrağı Muzeyi ilə yaxından tanış oldu. Muzeydə nümayiş olunan müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin bərpa olunan bayraqları qonaqlarda xüsusi maraq doğurdu. Qeyd olundu ki, Azərbaycanın şanlı bayrağı haqqında bütün məlumatları muzeydə əldə etmək mümkündür. Qonağa xatirə hədiyyələri təqdim olundu. Ramin Qurban, Qəhrəman Məmmədov, Ruslan Həsənov, xəbər.